31 oktyabr 2020-ci il müharibənin 35-ci gününə keçən gecə Ermənistan silahlı qüvvələrinin bölmələri cəphənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqeləri və yaşayış məntəqələrini müxtəlif silahlardan, o cümlədən artilleriya və raketlərdən atəş etdi. Döyüş əməliyyatları əsasən cəphənin Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində davam edib. Oktyobrun 31-i gecə saatlarında cəphənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda hərbi qüvvəsi. 2 ədəd T-72 tankı, 3 ədəd PGM, 2 ədəd Smerch və 2 ədəd BM-21 qrat yaylıma atəşə reaktiv sistemləri, 12 ədəd müxtəlif tipli topu, 1 ədəd Asa zirehli raket kompleksini, 1 ədəd radioelektron mübarizə stansiyası, 2 ədəd avtomobil texnikası məhv edir. Ermənistan silahlı qüvvələri Qobadlı, Tərtər, Ağdam və Ağçəbəddər rayonlarının ərazisini artilleriya atəşinə tutub